Xətai rayonu ərazisində su təchizatı sistemlərinə qeyri-qanuni müdaxilə və sudan qanunsuz istifadə halları aşkar edilib. Araşdırmalar zamanı bir sıra istehsal, ticarət və xidmət obyektlərində sudan qanunsuz istifadə edildiyi üzə çıxıb. Su istehsalı səxi. Burada da fəaliyyət göstərir. Qıflıq xət. Sağlamsız. Bu artıq neçənci faktor ki, qablaşdırılmış su satışı ilə məşğul olan şirkət içməli su şəbəkəsinə qanunsuz birləşməkdir. Şəbəkədən götürülən su xammal kimi istifadə olunur. Sudan qeyri-qanuni istifadənin aşkarlandığı növbəti ünvanda ictimai yaşayış obyektinin sahibi texniki şərt almayıb, müqavilə bağlamaq əvəzinə yaxınlıqdakı yataqxana binasındakı xəttə öz başına qoşulmayıb. Dəfələrlə su xəttinin tərdimizə baxmayaraq, abonent qeyri-qanuni su xəttinə qoşulub və müqavilə bağlamır. Müqavilə bağlamaqdan imtina olunur, su xətti tərəfimizdən dayandı və akt tərtib olundu. Daha bir qanunsuz qoşulma isə avtoyumu məntəqəsində aşkarlanıb. Yeni tikilən bəzi fərdi evlərdə də sudan qanunsuz istifadənin qarşısı alınıb. Ümumilikdə ilin əvvəlindən sudan qanunsuz istifadə ilə bağlı 185 fakt araşdırılması üçün hüquq mühafizə orqanlarına təqdim olunub. Hürrə Əliyeva, İTV Xəbər.